Aprelin 22-sində Gen MMC tikinti şirkətindən şikayətçi vətəndaşlar prezident aparatı qarşısında növbəti aksiyalarını keçiriblər. Onlar pullarının qaytarılması və ya evlərinin tikilməsinin təmin edilməsi üçün qəbula düşməyi tələb edirdilər. Gen MMC tikinti şirkəti 373 nəfərdən pul alsa da onlara mənzil verməyib. Bu şirkətin əməkdaşları və rəhbəri dələduzluq yolu ilə vətəndaşlardan külli miqdarda vəsait əldə etməkdə ittiham olunaraq azadlıqdan məhrum edilib. Cinayət işi üzrə 373 nəfər zərər çəkmiş kimi tanınsa da onların 12 milyon manatının taleyinə aydınlıq gətirilməyib. Qapı qalmayıb, qabul qalmayıb ki, getməmişik. 3 ildir. Həmişə də yalan vədlər almışıq. 5-ci ildir ki, biz evlərimizi, pullarımızı itirmişik. 5-ci ildir. 2006-cı ildən. Bəli. Bugün 2011-dir. 4 ildir bir dənə 400 nəfərin işini həll eləyə bilmirsən, bizim daha inamımız itibdir. Bizim inamımız hər şeyə itib. Bilərək cəmaatı küçələrə salırlar. Hamısı bilir, bilirlər. Bu işdə hamının xəbəri var. Prezident də bilir, hamısı bilir. Bunlar, bu xəyanətdir. Bəli. Bunlar